Bir mənə çəkildi. Mənim bir düşmənim var idi. Mən Qarabağ döyüşçüsü olaraq onu da bir Qarabağ döyüşçüsü olaraq onun da yarımçıq qalmışdı. Müzəffər Ali başkomandanımız tamamladı dəmir yumruğunla. Mən biraz boynu büşük tutulsam da bugün gururla çıxıram. Qrup yaratmağa. Ona görə də enerjim çoxdur. Şərəflə, ləyaqətlə prezidentimiz Xəbər verdiyimiz kimi ömürlük azadlıqdan məhrum edilmiş iş adamı Şəmsi Səmədzadə 22 il sonra əfv edilib. O, az öncə cəza çəkdiyi Qobustan qapalı həbsxanasından azadlığa buraxılıb. Səmədzadəyə müvafiq arayış təqdim olunduqdan sonra evinə yola salınıb. Qeyd edək ki, Şəmsi Səmədzadə ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublikası Məhkəməsinin 2000-ci il 29 dekabr tarixli hökmü ilə ömürlük azadlıqdan məhrum edilmişdi. Şəmsi Səmədzadə müstəqilliyin ilk illərində Azərbaycanda tanınmış bir sahibkar olub. Yerli mediada Göygöl rayonunda böyük təsərrüfatı və spirtli içki istehsal edən müəssisəsi olan Şəmsi Səmədzadənin sabiq baş prokuror Zakir Qaralovun sifarişi ilə həbs olunması barədə məlumatlar yayılıb. Bir neçə il əvvəl o rezonans verilişindəki çıxışı ilə tanınıb. Şəmsi Səmədzadənin azadlıqdan ilk video və fotosunu jurnalist Əvəz Zeynallı lentə alıb.